Geridə qoymaqda olduğumuz həftədə Qarabağ ərazisində fəaliyyət göstərmiş qanunsuz erməni silahlı birləşmələrinin törətdikləri sülh və insanlıq əleyhinə müharibə, terrorçuluq və digər cinayətlərin araşdırılması ilə bağlı başlanmış cinayət işləri üzrə Baş Prokurorluq və Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən kompleks tədbirlər həyata keçirildi. Araşdırmalar zamanı Azərbaycanın Xankəndi şəhərində anadan olan 50 yaşlı Araik Harutunyan tərəfindən Azərbaycan ərazisində qondarma Dağlı Qarabağ Respublikasının prezidenti və digər adlar altında Təcavüzkar müharibənin aparılmasında iştirak etməsi, muzluların yığılması, onlara təlim keçirilməsi və maliyyələşdirilməsinə, həmçinin onlardan hərbi münaqişədə və hərbi əməliyyatlarda istifadə etməsinin təşkil olunmasına, silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarının pozulmasına, silahlı münaqişə dövründə cinayətkar əmr verilməsinə əsaslı şübhələr müəyyən edilib. Araik Harutunyan 2020-ci il oktyabrın 28-də Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilib. Barəsində məhkəmənin qərarı əsasında həbs qətimkan tədbiri seçilərək beynəlxalq axtarışa verilib. Elə geridə qoyduğumuz həftə Araik Harutunyan Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən Xankəndi şəhərində saxlanılıb, ona Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə ittiham elan edilib. Hazırda Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluq zəruri və təxirə salınmaz istintaq əməliyyat tədbirlərini davam etdirir. Saxlanılan separatçıların ardı arası kəsilmir. Dövlət Təhlükəsizliyi Xidməti Araik Harutunyandan sonra elə həmin gün həbs edilən daha 3 nəfərin adını açıqladı. Bunlar Arkadi Qugasyan, Bako Sakiyan və David İşxanyandır. Dövlət Təhlükəsizliyi Xidmətinin araşdırmaları zamanı Arkadi Qugasyan, Bako Sakiyan və David İşxanyan tərəfindən Azərbaycan ərazisində müvafiq olaraq Qondarma Dağlı Qarabağ Respublikasının prezidentləri və prezidenti vəzifəsinin müvəqqəti icraçısı və digər adlar adı altında ölkə qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrin formalaşdırılması və fəaliyyətinin təşkilinə, habelə idarələrə, təşkilatlara və ayrı-ayrı şəxslərə insanların həlak olmasına və digər ağır nəticələrə səbəb olan basqınlar təşkil edən həmin qanunsuz silahlı birləşmələrin silah, döyüş sursatı, partlayıcı maddələr, hərbi texnika və əskəri ləvazimatla təchiz edilməsinə, mütəşəkkil dəstə halında qanunsuz olaraq odlu silah, onun komplekt hissələri döyüş sursatı, patlayıcı qurğular əldə edilməsinə, başqasına verilməsinə, saxlanılmasına, daşınmasına və gəzdirilməsinə, pul vəsaitlərini və digər əmlakı tamamilə və qismən bilavasitə və dolayısı yolla həmin qanunsuz silahlı birləşmələrin terror aktları törətməsi istiqamətində istifadə edəcəyini bilərək, həmin məqsədlə qəsdən toplamaq, ayırmaq və verməklə terrorçuluğun maliyyələşdirilməsinə əsaslı şübhələr müəyyən edilib. Adı çəkilən şəxslər də saxlanılaraq Azərbaycan Respublikası Cinayət Məcəlləsinin mütəşəkkil dəstə tərəfindən odlu silahdan, partlayıcı maddələrdən və qurğulardan istifadə etməklə terrorçuluq, terrorçuluğu maliyyələşdirmə, terrorçuluq məqsədi ilə təlim təşkil etmə, mütəşəkkil dəstə tərəfindən təkrar qanunsuz olaraq odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, saxlama, daşınma və gəzdirmə və qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələr və qruplar yaratma və onların fəaliyyətində iştirak etmə maddələri ilə ittiham edilməkdə cinayət məsuliyyətinə cəlb ediliblər. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.